Əgər prezidentə arzə yazmaq bu cinayətdirmi? Azərbaycan Respublikası Cinayət Məcəlləsində, Mürküb Prosedural Məcəlləsində belə bir qanun, belə bir hal nəzərdə tutulubmu? Əgər tutulmayıbsa, hakim hansı maraqdan haqqında 200 manat cərimə qətnaməsi çıxarılması haqqında qərar qəbil edir? kanalımıza müraciət edən jurnalist Yaşar Rəsulov bildirir ki, Mingəçevir şəhər məhkəməsinin hakimi Mehburə Kərmovadan narazıdır. Qeyd edir ki, o Respublika Təhsil Nazirliyinin Yevlaq 9 saylı ərazi maliyyə hesablama mərkəzinin rəisi Elçin Həsənzadənin qeyri-qanuni əməlləri barəsində prezidentə müraciət etdiyinə görə Məhbərə Kərimova şikayətçini məhkəmə qərarı ilə 200 manat cəriməleyib. Əlavə edir ki, məhkəmənin yeri və saatı barədə ona bildiriş gəlməyib və məhkəmə qətnaməsi 1 ay sonra göndərilib. Azərbaycan Respublikası prezidentinə müraciət Bu Azərbaycan Respublikası prezidentinə mənim ikinci müraciətimdir. Möhtərəm prezident. Sizin rəhbərliyiniz altında respublikaımızda bu gün geniş miqyaslı islahatlar aparılır. Azərbaycan dayanıqlı inkişaf yolu ilə gedir. Bircə onu demək kifayətdir ki, sizin xüsusi qabaqlayıcı tədbirləriniz və təşkilatçılığınız nəticəsində respublikaımız Koronavirus pandemiyasına qalıb gəldi. Cənab prezident, bütün çıxışlarınızda dövlət məmurlarına göstəriş verirsiniz ki, hər bir məmur xalqının xidmətçisidir. Lakin təəssüflə də olsa qeyd etməliyəm ki, bəzi məmurlar nə xalqa xidmət edir, əksinə ona qənim kəsilir. Pəylərindən biri də 1-ci Şəhər Məhkəməsinin hakimi Məqburə Kərimov adır. Məqburə Kərimovun qanunsuz hərəkəti ilə əlaqədar mən aprel 2020-ci il tarixdə Kanal Onur vasitəsilə sizə müraciət etmişdim. Və gözləmək olardı ki, Azərbaycan Respublikası Ədliyyə Nazirliyi və Məhkəmə Hüquq Şurası hakim haqqında tədbir görəcək. Lakin bu baş vermədi. Mən, əslində e, Kəsil Təhsil Nazirliyinin Yevlax 9 saylı ərazi maliyyə hesablama mərkəzinin rəisi Həsənzadə Elçin Yunusovun qeyri-qanuni əməlləri ilə əlaqədədirsə ərizə ilə müraciət etdiyim üçün Mincəvər şəhər məhkəməsinin hakimi Məhkburə Kərimova haqqımda 200 manat cərimə qətnaməsi çıxarmışdır. Məhburə Kərimova hansı səbəbdən səf məhkəmənin yeri və tarixi haqqında mənə bildiriş göndərməmiş. Qeyabi qətnamə çıxarmalı olduğu halda əyəni qətnamə çıxarmışdır. Qətnamə 11 mart 2020-ci il tarixdə çıxarılsa da 11 aprel 2020-ci il tarixdə mənə göndərilmişdir. Şikayətçi məhkəmə qətnaməsi ilə apellyasiyaya müraciət etdiyini bildirib. Əlavə edir ki, məhbürə Kərimova ona nə məktubun qəbzini, nə də apellyasiya şikayətinin göndərilməsi haqqında məktubu vermir. O, bu barədə aidiyyəti orqanlara müraciət etsə də nəticəsi yoxdur. Mən məhkəmənin qətnaməsindən 13 aprel 2020-ci il tarixdə Şəki Apellyasiya Məhkəməsinə apellyasiya şikayət vermişəm, lakin Ə ölçək konstitusiyası ilə qorunan hüquqlarım bu gün Mincəşevir şəhər məhkəməsinin hakimi Məhkburə Kərimova tərəfindən çobuz şəkildə pozulur. Belə ki Məhkburə Kərimova məhkəmənin e, məhkəmədə məcdumun qəbzini və apellyasiya şikayətinin göndərilməsi haqqında məktubumu mənə göndərmir, daha doğrusu vermir. Hakimin hərəkətləri ilə əlaqədar dəfərəllə Ədliyyə Nazirliyinə, Məhkəmə Hüquq Şurasına müraciətlər etsəm də, nazirlik nədənsə tədbir görmək əvəzinə susur. Dünyanın heç bir dövlətində konstitusiyanın, qanunların, vətəndaşların qarantı olan prezidentə ərizə yazmaq üçün vətəndaş cəriməli deyil. Lakin necə ki Şəhər Məhkəməsinin hakimi Məhkbulə Kərimova bunları edir. Bu günədək Respublika Adliya Nazirliyi Məhkəmə Hüquq Şurası Mincəvi şəhər məhkəməsinin hakimi Məcbura Kərimovdan prezidentə ərizə yazdığım üçün mənim haqqımda nəyə görə 200 minətl cərimə qətnaməsi çıxarmasını ondan soruşmur. Məcər prezidentə ərizə yazmaq bu cinayətdirmi? Azərbaycan Respublikası Cinayət Məcəlləsində, Mürküb Prosedural Məcəlləsində belə bir qanun Belə bir hal nəzərdə tutulubmu? Əgər tutulmayıbsa, hakim hansı maraqdan haqqında 200 manat cərimə qətnaməsi çıxarılması haqqında qərar qəbul edir. Və hakimin qanunsuz və heç bir hüquqi əsası olmayan qərar qəbul etməsinə kim və nə vadir edir? Vətəndaş Kanalımız vasitəsilə Ölkə bağçısı İlham Əliyev səslənir. O bu məsələnin həll olunmasını və günahkarların cəzasını almasını xahiş edir. Möhtərəm prezident, mən inanıram ki, sizin mənim müraciətimə müdaxirənizdən sonra ədalət bərpa olunacaq. Günahkarlar öz layiqliyi cəzasını alacaqlar və Məhkbura Kərimovala kimi hakimlərə və məmurlara dərs olacaq ki, Prezidentə ərizə yazmaq cinayət deyil. Əksinə, neqativ halların aradan qaldırılması üçün prezidentə dəstək və köməkdir.